118 sayılı Ağdam Xocalı. 77.748 nəfər 12,6%. 119 sayılı Ağdam 8.228 nəfər 13,63%. 120 sayılı Cəbrayıl Qubadlı 5.548 nəfər 9,85%. 121 sayılı Laçın 7.996 nəfər 13%. 122 sayılı Xankəndi 1.174 nəfər 17,54%. 123 sayılı Kəlbəcər 4.985 nəfər 8,25%. 124 sayılı Şuşa Ağdam Xocavənd 7.207 nəfər 13,43%. Və 125 sayılı Zəngilan Qubadlı 6.840 nəfər 11,4%. Ümumilikdə Respublika üzrə seçicilərimizin 9,92% səs verməkdə iştirak edir.